Bakıda millət vəkili ilə vəkil arasında insident yaranıb. Hadisə otellərdən birində məhkəmə qərarının icrası zamanı baş verib. Milli Məclisin deputatı Ramil Həsən və vəkil Muxtar Mustafayev məhkəmə icraçısının da iştirakı ilə həyata keçirilən proses zamanı mübahisə etməyə başlayıblar və mübahisə qarşılıqlı təhqirlərlə müşayiət olunub. Birincisi, qanunvericilik hakimiyyətinin təmsilçisi olaraq hər birimiz sadə Azərbaycan vətəndaşları kimi hər birimiz Azərbaycan qanunlarına riayət edirik və etməliyik. Və ona görə də biz də qanun çərçivəsində, amma bizim də hüquqlarımız var da. Azərbaycan Respublikasının qanun çərçivəsinin müvafiq bəndlərinə görə bizim hüquqlarımızın birisi də bundan ibarətdir ki, bizim icazəmiz bir vətəndaşın, bir də adi vətəndaş kimi, Azərbaycan vətəndaşı kimi icazəmiz olmadan hər hansı bir şəxsin və yaxud da ki, o şəxsin nümayəndəsinin video çəkiliş aparmasına icazə verilmir. Elə deyilmi? Şəxsi həyatın toxunulmazlığı konstitusiyada təsbit olunur. Təəssüf ki, buna baxmayaraq, vəkilliklə məşğul olan bir şəxs bilavasitə mənim gözümün qarşısında qanun icazə verməməsinə baxmayaraq, bilavasitə mənim gözümün qarşısında ətrafındakı adamlara təlimat verir ki, belə bir video çəkilişdə rəyata keçilsin. Ölkəmizin xüsusilə də bu xüsusi ciddi bir mərhələdən keçdiyi bir dövrdə, dövlətimiz bu qədər ciddi məsələlərlə məşğul olduğu bir dövrdə təəssüf hiss keçirirəm ki, vəkillər kollegiyasının bir nümayəndəsi, eyni zamanda müvafiq bəzi mətbuat orqanları provokativ addımlarla məşğul olaraq ölkənin gündəmini, belə desək də, şəxsi məqsədləri zəmnində başqa istiqamətlərə yönəltməyə cəhd edirlər. Vəkil Muxtar Mustafayev isə real açıqlamasında bildirdi ki, əslində məhkəmə qərarının icrasında iştirak etmək hüququ olmayan millət vəkili qəsdən qarşı durma yaradıb. İngiltərə vətəndaşı Almari Vay Süleymanı uşağı ilə görüşü ilə təmin edilməli idi. Deməli, bu görüş təmin edilməsi üçün müəyyənləşdirilmişdi Four Seasons Hotel'də. Orada bu görüş zamanı Ramil Həsən müdaxilə edirdi icraya. Görüş zamanı orada, yəni ki, təsəvvürünüzə gətirin ki, o Yekaterina Hasan Rulungu Almariyaya uşaqla görüşməyə imkan vermir. Yəni ki, uşağı yanında oturub, qucaqlayıb. Elə bil ki, atası da yanında oturub. Yəni bu görüşdür. Yəni ki, uşağınla ünsiyyətdə olub danışmaq istəyir. Xahiş edildi ki, ondan ki, icraçıdan ki, təmin edilsin, adam çəkilsin qırağa. Məsafədə otursun, adam uşağınla görüşsün. Anasının iştirakı ilə görüşü, elə birbaşa atasının yanında oturmağa nəzərə tutun. Bir stol o izdə otur, atası uşağınla danışsın. Məhkəmə icraçısı ilə söhbət edirdim bu barədə ki, yəni bildirir ki, icra təmir edilsin. Bundan sonra o hörmətli Ramil Həsən yaxınlaşdı, o videoda gördüklərinizi hadisələr baş verdi. Gəldi başladı mənim üstümə, yanında bir özünə can gülənlər gətirib ora və s. Yəni ki, hələ qorxu gəlir. Mən də özünün cavabını verdim. Belə deyil, getdim başqa stola iləşdim, yenə üstümə gəldi. Yəni o adam kimisi üzərinə gələ bilməz. Hələ qorxu gələ bilməz. Onun səlahiyyəti yoxdur. O statusu orada heç kimdir onun. Qeyd edək ki, Böyük Britaniya vətəndaşı, Moldovada yaşayan məşhur iş adamı Almari Vail Süleyman, Milli Məclisin deputatı Ramil Həsənin onun qızını qaçırtması ilə bağlı iddia ilə çıxış edib. O, övladını görməsi ilə bağlı məhkəmə qərarları olmasına baxmayaraq, millət vəkilinin buna mane olduğunu bildirib. Almari Vail Süleyman, ondan gizli şəkildə qeyri-legal yolla Bakıya gətirilən övladını görmək üçün Azərbaycan Milli Məclisinin deputatına qoşulub qaçan və hazırda onunla evli olan Moldova Respublikası vətəndaşı Hasan Nikolay Yekaterinaya qarşı valideynlik hüquqlarının həyata keçirilməsinin təmin edilməsinə dair iddia ərizəsi ilə Nəsimi rayon məhkəməsinə müraciət edib. İddiasının ərizəsi təmin olunub və məhkəmənin qərarına əsasən iş adamına 7 yaşlı qızı Almari Malika ilə ünsiyyətdə olmaq üçün hər həftənin bazar günü 8 saatlıq görüş vaxtı müəyyən edilib.